Cəlilabad rayon polis şöbəsinin istintaq bölməsinin rəisi Eldar Məmmədov rayonda yerləşən Kral istirahət mərkəzində yeyib içdikdən sonra Region Səs qəzetinin baş redaktoru, Respublika Yazıçılar Birliyinin üzvü Asif Həsənlinin baş nahiyəsinə xuliqanlıq zəminində içki şüşəsi ilə zərbə endirmişdir. Asif Həsənlini vuranlar arasında rayonun digər sakini Rizvan Məmmədovun da olduğu bildirilir. Xəstəxanaya yerləşdirilən zərər çəkmişin vəziyyəti ağır olduğundan hal-hazırda onu paytaxta göndəriblər. Zərər çəkmişin oğlu Təhmasi Həsənovla telefon əlaqəsi saxladıq. O hadisənin necə baş verdiyini danışdı. Axama sağlıqlar ola Eldar Məmmədovun qurduğu tələnin nəticəsində. Həmin o Eldar Məmmədovun tələsindən çıxmasam. Deməli, Eldar Məmmədov da Rahim İstintak Şöbəsinin rəisidir. Atamda hüquq müdafiəsi, onun işlər müdafiəsi, vətəndaşların Eldar Məmmədov varında oğurları saxlayır. Aha. Oğurları himayə edir. Aha. Bizdə də insanlar böyük oğurlu olursa, həmin adam da gəlir vəkil baxdır ki, mənim malım, üç malım, filan, səhəbilir. Atam da çox işlərdir. Eldar Məmmədov da atama deyir, elə vaxtlar olub səhəbində, bilir ki, o oğruya, o oğruna işin götürmə, o oğruya dəymə, filan, o belə bir anlar başlayır. Oğruya görə adamın üstünə xaric göndərir. Oğruya görə, hansı ki, polis izi olmalıdır. Belə zəng edirlər sağlığı, Kral İstirahət Mərkəzində. Orada polis mayıqları olur, deməli, Cəlilabad rayon təhqiqat, polis şöbəsinin təhqiqatının rəisi Mifariz Ağalarov. Mifariz Ağalarov Cəlilabad rayon təhqiqat bölməsinin təhqiqatının rəisidir. Altay Cavadov polis kapitanı. Mifariz Ağalarov polis mayırıdır. Aha. Böyük bir hadisə oldu, yəni bu günlərdə xüsusi qeyd edin ki, Aprel şəhidinin bu gün il mərasimdir. Cəlilabadda Royal Nəsirov, elə onu da qeyd edin, Royal Nəsirovun il dönümüdür bu gün. Erməni tərəf polislər var ki, deməli, dində. Bu şəhidin rayon bizim içindədir. Bunlar özlərini Çex mərkəzi qurublar kralda. Şimdi Rizvan Məmmədov vurub, sonra Eldar Məmmədov vurub. Əbət. Elə barda vurublar, hə, bu çox deyilə. Vətəndaş vurub sonra. Araq mərkəzi. Bəli, Araq. Atam da hüquqşünasdır, Region Səs qəzetinin baş redaktorudur, Yaşlılar Birliyinin üzvüdür. Atam kəllə beyin travmasıdır, 4 cm sol cicgah nahiyəsindən aşağı, çox pis vəziyyətdədir. Sol cicgah nahiyəsindən aşağı 4 cm, dərindən 2 cm. Bizdə milli qalıb ki, Allah iraq eləsin, bəzi vəziyyət. Hal-hazırda Cəlilabad rayon mərkəzi xəstəxanasındayım. İndi skoru gözləyirik Bakıya aparmağı. Burada da həkimlər yoxdur. Bilirsiniz, rayon yeridir. Həkim yox, aparat yox. Xəstəxan, bazar zindir, heçim yox. Bir də növbət həkimi götürür. Matan mənusun Bakıya. Biz ki, bir şey deyirik Rizvan Məmmədov. Mən Eldar Məmmədov atamı vurub tutulqı ilə başına. Başı yarılıb xəstəxanlıyor. Bir ayaq götürdük. Bunları bir anda müstəntil göndərirlər bura. Gəlib belə verir, İzvan Məmmədov vurub atır. Biri isə Eldar Məmmədov yazdı. Biri İzvan adı gəlmir. Deməli, biz ikinin hızı Eldar Məmmədovun adamların vasitəsində polisə xıbıra göndərirlər məlumatı. Rayon polisini. Bəli, rayon polisini. Çıxardırlar, qardaş. Eldar Məmmədovun adını çıxardırlar. Bir nəfər qalır İzvan Məmmədov. Ondan da şikayət yox heç. Burada Eldar Məmmədovun adını çıxardır. Məsələ ilə bağlı Cəlilabad rayon polis şöbəsindən münasibət öyrənməyə çalışsaq da, heç bir fikir bildirmədilər. Sonda bir daha xatırladaq ki, səsləndirilən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir və hər bir halda qarşı tərəfin fikirlərini işıqlandırmağa hazırıq.